Salam, hər vaxtınız xeyirli olsun. Masazırda məktəbə dayanacağa yaxın bax belə bir iki dənə yanaşı 3 otaqlı həyət evləri satışdadır. Evlərin sənədləri tam qaydasındadır. Evin də torpağında sənədləri var. Qoşa daşla tikili, fundament karkas betonlu, beton kəmərlidir. Sayğaclar da göründüyü kimi qoyulubdur. Qeyd etdiyim kimi tam təmirli vəziyyətdədir və evlərdən birini çəkib indi göstərəcəm. Həyətinə daxil olduqda göründüyü kimi bir maşının həyəti, zirzəmisi var. Evin bax bu yan tərəfində də yeri var. Və pəncərələrinə də göründüyü kimi dəmir barmaqlıqlar da vurulubdur. Kanalizasiya sistemi mərkəzidir. Qaz, su, işıq daimidir. Kombi aparatın yeri burada hazır vəziyyətdə saxlanılıb. Yəni, kombi aparatını orada yerləşdirmək mümkündür. Evə daxil olduqda geniş bir dəhlizi, sağ tərəfdə belə bir mətbəxi yerləşir. Mətbəxdən də pəncərə baxışı, yəni həyətinə baxır. Bura zal otağıdır. Geniş bir zal otağı. Otaqların hər biri göründüyü kimi pəncərəsinin qarşısı açıqdır. Bura hamam otağıdır. Metlaq kafelli. Və iki yataq otağı, bir yataq otağı burada yerləşir. Pəncərələr də göründüyü kimi qarşısı kəsilməyibdir. Gün işığı hər bir otağa düşür. Evin başlanğıc qiyməti 64 min manat deyilir. Real alıcılara endirim olunacaqdır. Və bir daha qeyd edim ki, sənədlər də tam qaydasındadır.